Sonsuzluqdan əziyyət çəkənlər, diqqətiniz bizdə olsun. Övlad sahibi olmaq istəyirsinizsə, bu işdə həkim Olcay Turqut sizə kömək ola bilər. Xüsusilə, kifayət qədər baha olduğu üçün süni mayalanmaya müraciət edə bilməyənlər. İndi sizə təcrübəli mütəxəssisdən müjdə var. Hər evdən körpə səsi gəlsin deyən tanınmış həkim Olcay Turqut süni mayalanma ilə bağlı yeni kampaniya elan edib. Kampaniya müddətində süni mayalanma hər şey daxil sadəcə 3200 manata təklif olunur. Bazı analizlərə bakıyoruz, daha sonrasından iğnələr, dermanlar veriyoruz, yumurtaları toplamak için işlemler yapıyoruz. Bunların hepsi dahil olmak üzere bir kampanyamız var. Bütün her şey içinde olmak üzere 3200 manata suni mayalanmamızı gerçekleştiriyoruz.